Salam, hər vaxtınız xeyirli olsun. İTV Xəbərin bugünü olan ilk buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Əvvəlcə anonslar. Laçını tərk edən ermənilər Azərbaycan ərazilərini yandırmağa davam edir. Lvov görüşünün nəticələrini Rusiya ilə nəzərdən keçirəcəyik. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğandan açıqlama. Tayvan adasında gərginlik. Çin ada sahillərinə 51 təyyarə və 6 döyüş gəmisi göndərdi. Fransada sürəti 224 km çatan qasırğa dağıntılar törətdi. 6 nəfər həyatını itirdi. Ölkəmizin şimal və şimal-qərb regionlarında yanğınların söndürülməsinə 1140 nəfərdən çox canlı qüvvə və müxtəlif təyinatlı 120 texnika cəlb olundu. İndi isə daha ətraflı. Müdafiə Nazirinin təsdiq etdiyi döyüş hazırlığı planına əsasən Hərbi Hava Qüvvələrinin helikopter bölmələri ilə təlimlər keçirilib. Təlimin ssenarisinə uyğun olaraq bazalanma aerodromlarından uçuşlar edən helikopterlər poligonlarda şərti düşmənin yer hədəflərini döyüş atışları ilə məhv ediblər. Helikopter ekipajları tərəfindən təlimlər zamanı qarşıya qoyulan tapşırıqlar uğurla yerinə yetirilib. Azərbaycan, Qazaxıstan, Rusiya və İran hərbi dənizçilərinin iştirakı ilə keçirilən Dəniz Kuboku müsabiqəsi davam edir. Müsabiqənin növbəti gününün proqramına uyğun olaraq komandalar hava hədəfinə artilleri atışı çalışmasını yerinə yetiriblər. Çalışmanın şərtinə əsasən döyüş hazırlığı poligonuna çıxan gəmilərin heyətləri göyərtə kompleksində quraşdırılmış artilleri qurğularından istifadə etməklə təyin olunmuş hündürlükdə yerləşən hava hədəfinə atəş açıblar. Hədəfin məhv edilməsinə və seçilmiş sürət həddinə görə hakimlər tərəfindən qiymətləndirilmə aparılıb. Müsabiqədə iştirak edən komandaların hər biri çalışmanı uğurla yerinə yetiriblər. Azərbaycanla Qazaxıstan arasında diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümündə iki ölkə arasında münasibətlər yüksək səviyyədədir. 120-yə yaxın sənəd imzalanıb. Qazaxıstan prezidentinin Azərbaycana qarşıdakı səfəri zamanı da strateji tərəfdaşlıq səviyyəsində olan münasibətlərimiz yeni mərhələyə yüksələcək. Bu fikirləri Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin sədri Fərid Şəfiyev Qazaxıstan-Azərbaycan Ekspert Şurasının iclasında söyləyib. Fərid Şəfiyev digər məsələlərə də toxunub. Bizim münasibətlərimizin potensialı yüksəkdir və təəssüf ki, bu potensial heç də həmişə doğru istifadə olunmur. Biz bunun üçün çalışmalıyıq, çünki hazırda yaxşı fürsətlər var. Bu yerdə orta dəhliz adlandırılan layihənin inkişafını vacib hesab edirəm. Yeni geosiyasi vəziyyət Avropa ilə Asiya arasında ticarət dövriyyəsinin artırılmasına da imkanlar yaradır. Həm Azərbaycan, həm Qazaxıstan nəqliyyat xəbi kimi öz potensialını mütləq artırmalıdır. Erməni vandallığının növbəti sübutu. Artıq Laçını tərk etməyə başlayan ermənilər 30 il ərzində qanunsuz məskunlaşdıqları Azərbaycan ərazilərinə od vurur. Onların evləri, meşələri və dağları yandırdıqlarını əks etdirən növbəti video görüntüləri yayılıb. Sual yaranır. İddia etdikləri kimi bu torpaqların əsl sahibi olsaydılar, belə vandallığa əl atardılarmı? Yenə də xislətlərindən əl çəkmirlər. Apara bildiklərini aparır, apara bilmədiklərini yandırırlar. Laçını tərk edən ermənilər təkcə evlərə od vurmaqla kifayətlənmir. Təbiətə də qənim kəsilirlər. Azərbaycan ərazisində qeyri-qanunu məskunlaşmış və avqustun sonuna qədər buranı tərk etməli olan ermənilərin meşələri yandırmasını əks etdirən növbəti görüntüləri yayılıb. Həmin kadrlarda ermənilərin əraziləri yandırması, evləri dağıtması aydın şəkildə görünür. Təbii sərvətlərin tarixi sahiblərinə qaytarılması ilə barışa bilməyən ermənilərin bu kimi əməlləri araşdırılır və bu işlərə beynəlxalq təşkilatlar da cəlb olunub. Təkcə burada iqtisadi bir ziyandan getmir. Ümumiyyətlə, dünya ekologiyasına vurulan mühüm zərərlərdən gedir. Bu istiqamətdə biz təkcə buradan yox, ümumiyyətlə, işğaldan azad olunmuş ərazilərdə ermənilər tərəfindən törədilmiş ekoloji terrorla bağlı beynəlxalq təşkilatların iştirakı ilə o istiqamətdə araşdırmalar aparılır, müəyyən artıq dəymiş ziyanlar müəyyənləşdirilib. Bəs cəza, ekoloji terror törədənləri necə dayandırmalı?
Evlərin yandırılması məsələsi, meşənin yandırılması məsələsi həm Avropa Şurası Parlament Asambleyasının diqqətini çəkmək lazımdır, həm də ümumiyyətlə Avropa Komissiyasına bildirmək lazımdır. Biz bilirik ki, Ermənistan hal-hazırda Avropa qurumları da inteqrasiya, müəyyən inteqrasiya proseslərindədir və davulunca danışıqlar aparır. Erməni vandalizmi bu şəkildə də onlara çatdırmaq lazımdır. Qeyd edək ki, bundan əvvəl Laçını, Zabux və Sus kəndlərini tərk edən ermənilərin evləri, meşələri yandırması ilə bağlı videolar yayılmışdı. Baş vermiş hadisələrlə bağlı Azərbaycanın Baş Prokurorluğu tərəfindən müvafiq cinayət işi açılıb. Ermənistanın Armavir vilayətində atışma baş verib. Bölgənin polis şöbəsinə Qınınyan küçəsində avtomobil qəzası barədə məlumat daxil olub. Əraziyə baxış keçirən polis əməkdaşları avtomobillərdən birinin üzərində çoxlu sayda güllə izləri aşkar edib. Hadisə yerində tapanca tapılıb. İki nəfər güllə yarası ilə xəstəxanaya çatdırılsa da onlardan biri həyatını itirib. İlkin araşdırmalara görə güllələnən sürücü yaralı halda xəstəxanaya getmək istəyərkən qəza törədib. Həyatını itirən şəxsin atasının sabiq polis əməkdaşı olduğu bildirilir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, Ukrayna Prezidenti Volodymyr Zelenski və BMT-nin baş katibi Antonio Guterres Lvovda baş tutan üçtərəfli görüşdən sonra birgə mətbuat konferansı keçiriblər. Mətbuat konferansında bir sıra mühüm açıqlamalar verilib. Bu arada Xarkovda yataqxananın atəşə tutulması nəticəsində həlak olanların xatirəsinə matəm elan olunub. Bu və digər təfərrüatlar sıradakı sujetdə. Rusiya ilə Ukrayna arasında vasitəçi rolunu oynamağa hazırıq. Bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, Lvovda Ukraynalı həmkarı Volodymyr Zelenski və BMT baş katibi Antonio Guterres ilə keçirilən üç tərəfli görüşdən sonra birgə mətbuat konferansında deyib. O, görüşün nəticələrinin Rusiya tərəfi ilə nəzərdən keçiriləcəyini bildirib. Türkiyə olaraq bir tərəfdən çatışmaların diplomatik çözümlə sona erməsi üçün çaba harcarkən, digər tərəfdən də Ukraynalı dostlarımızın yanında olduk olmaya devam ediyor. Birleşmiş Milletler Genel Sekreteri Sayın Guterres'in de katılımıyla gerçekleştirdiğimiz üçlü görüşmenin odak noktasını savaşın ne şekilde nihayete erdirilebileceği Sayın Putin'le Rusya tarafıyla da bütün bugünkü görüşmelerimizin neticesini değerlendirmeye devam edeceğiz. Volodymyr Zelenski isə bəyan edib ki, Rusiya ilə danışıqlar qoşunlarını Ukrayna ərazisindən tam çıxarmasından sonra mümkündür. Onların sülhə hazır olduqlarına dair sözlər məni çox təəccübləndirir. Hər gün insanlarımızı öldürən, din şəhərlərimizi qanadlı raketlərlə vuranlar sülh istəyə bilməzlər. Əvvəlcə ərazimizi tərk etməlidirlər. BMT baş katibi isə taxıl sövdələşməsinin əhəmiyyətindən danışaraq bildirib ki, razılaşmanın əldə olunmasından sonra dünya bazarlarında kənd təsərrüfatı məhsulları 9% ucuzlaşıb. Qlobal ərzaq bazarında sabitləşmə əlamətlərini görürük, amma aldanmayaq. Bu dəyişikliklərin insanların gündəlik həyatına, onların çörək bişirmə müəssisələrinə təsir etməsinə hələ çox var. Antonio Guterres həmçinin Zaporojye Atom Elektrik Stansiyası ətrafındakı ərazinin demilitarizasiyasına çağırıb. Lakin Ukrayna şəhərlərində silahlar susmur. Xarkova bugün səhər yeni raket zərbələri indirilib. Bundan əvvəl yataqxananın atəşə tutulması nəticəsində həlak olanların sayı 17 nəfərə çatıb, 42 dinc sakin xəsarət alıb. Ölənlərin xatirəsinə bugün Xarkovda matəm elan edilib. Çin ordusuna məxsus 51 təyyarə və 6 döyüş gəmisi Tayvan adasına yaxınlaşıb. Bu barədə Tayvan tərəfi məlumat verib. Məlumatda qeyd olunur ki, Çinin 12 ədəd Su-30 qırıcısı, 2 bombardmançı təyyarəsi və müxtəlif tipli döyüş təyyarələri də daxil olmaqla ümumilikdə 25 təyyarə Tayvan boğazını keçib. Məlumata görə Tayvan vəziyyəti izləmək üçün əraziyə hava patrulu göndərib, radio xəbərdarlıq edilib və zenit raket sistemləri yerləşdirilib. Fransanın Korsika adasında güclü qasırğa qurbanlarının sayı artıq 6 nəfərə çatıb. 20-yə yaxın şəxs xəsarət alıb. Küləyin sürəti bəzi yerlərdə saatda 224 kilometrə çatıb. 45 mindən çox insan işıqsız qalıb. Bir sıra yaşayış məntəqələrində bir neçə saatda normadan artıq yağıntı düşüb. Küçələr su altında qalıb.
Ölkəmizin şimal və şimal-qərb regionlarında meşə və meşə ətrafı ərazilərdə baş vermiş yanğınların genişlənməsinin qarşısının alınması və söndürülməsi istiqamətində tədbirlər davam etdirilir. Yanğın söndürmə əməliyyatlarının əksəriyyəti mürəkkəb dağlıq relyefdə həyata keçirilir. Şabran, Qəbələ, Quba, Siyəzən və Xaçmaz rayonlarında meşə və meşə ətrafı ərazilərdə baş vermiş yanğınlarla mübarizə tədbirlərində müvafiq dövlət qurumlarından ümumilikdə 1140 nəfərdən çox canlı qüvvədən, həmçinin müxtəlif təyinatlı 120 ədəd texnikadan istifadə olunur. İsti və küləkli hava şəraitinə baxmayaraq, yanğın söndürmə işləri davam etdirilir. Azərbaycanda un və çörək qiymətinin yuxarı hədləri müəyyən edilib. Bu barədə Azərbaycanın iri un və çörək istehsalçılarının yaydığı birgə məlumatda bildirilib. O da qeyd olunub ki, dünya bazarında, həmçinin əsas idxal bazarlarında taxılın qiymət dinamikasında artımın davam etməsi qiymətlərin yenidən uyğunlaşdırılmasını zəruri edib. Nəticədə unun yeni qiymətinə uyğun olaraq 500 qramlıq ənənəvi dairəvi çörəyin pərakəndə satış qiyməti 55 qəpik, 600 qramlıq çörəyin pərakəndə satış qiyməti 65 qəpik, 650 qramlıq çörəyin pərakəndə satış qiyməti 70 qəpik təşkil edəcək. Dünyada ərzaq böhranının qarşısını almaq üçün buğdaya olan tələbatı ödəmək ən vacib məsələlərdəndir. Bu mənada ölkəmizdə hər hansı bir narahatlıq olmasa da, qarşıdakı illərdə dövlət dəstəyi ilə ərzaqlı buğdanın yetişdirilməsi və alınmasına dair dövlət proqramının icrasına start verilib. İlk növbədə isə buğda toxumlarının keyfiyyət və kəmiyyəti diqqətdə saxlanılır. Şəkidə ilk dəfə təşkil olunan toxum sərgi satış yarmarkası da buna xidmət edir. Keyfiyyətli toxum bol məhsul üçün əsas şərtdir. Uzun illərdir təsərrüfatında toxumçuluq sahəsini inkişaf etdirən Akif Əliyev belə düşünür. Ötən illər ərzində bu sahədə xeyli təcrübə qazanan fermer müvafiq qurumlardan sertifikatlar alaraq buğda və arpa toxumunun istehsalına başlayıb. Deyir ki, toxumlara tələbat az deyil. 120-130 hektar toxumlu sahə əkirəm. Çünki toxumlu sahəyə baxmaq sıravi buğda əhmək kimi deyil. Yəni toxumluq buğda xərci çoxdur. O, çox zəhmət tələb edir. Məhsuldarlıq 40-50 sentlər arası. Məsələn, bu iki il çox quraq il idi, bilirsiniz. Bu iki ildə mənim elə sayım oldu ki, 40 hektara 200 son pişdim. Sadiq Məmmədov da toxumçuluq üzrə ixtisaslaşan fermerlərdəndir. Gənc olmasına baxmayaraq, bu işdə yetərincə təcrübə qazanıb. Bir neçə taxıl və buğda növünü istehsal edən, onlardan keyfiyyətli toxum götürən fermer dövlətin göstərdiyi dəstəkdən səmərəli istifadə etməyə düşünür. Uzun illərdir ailəmlə bərabər bu işlə məşğulam, toxum əkili. Toxumcılıqda iki sortumuz var. Arpa sortu Iosif sortudur, buğda sortu Alekseyev sortudur, Rus sortudur. Alekseyevistən bu il 56 sentinədən yuxarı götürmüşük. Iosif sortundan 50 sentinədən, 60 sentinədən yuxarı götürmüşük. Elə Şəkidə keçirilən toxum sərgi satış yarmarkası da yerli toxum bazarının formalaşmasına və istehsalçılarla fermerlər arasında münasibətlərin qurulmasına kömək etmək məqsədi daşıyır. Sərgiyə qatılan fermerlər bu sahədə olan yeniliklərlə tanış olub, təcrübə mübadiləsi aparmaq imkanı qazanıblar. Toxum sərgi satış yarmarkalarının əsas məqsədi ondan ibarətdir ki, biz həm toxum istehsalı ilə məşğul olan fermerlərimizin, yəni toxumçularımızın, eyni zamanda da əkinçilik həyata keçirən digər fermerlərimizin daha keyfiyyətli toxumlara çıxışını təmin eləyək, eyni zamanda köməkli eləyək ki, onlar məhsulun əkiminə başlamazdan əvvəl daha doğru seçim eləsinlər. Sərgiyə qatılan Kənd Təsərrüfatı Naziri İnam Kərimov burada nümayiş olunan məhsullarla tanış olub, fermerlərin qayğıları ilə maraqlanıb, gələcək birgə əməkdaşlıq haqqında fikir mübadiləsi aparılıb. Sərxan Kəmallı, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Şəki. Belə dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Növbəti buraxılışımız saat 15-də olacaq. Sağ olun, salamat qalın.